Aidiyyəti olan orqanlar, bu günlər 2026-cı il 11 iyul tarixidir. Bizim həmyerlilərimiz gördüyünüz kimi hörmətli Məcburi Köçkünlər Komitəsi çox çətin şəraitdə yaşayırlar. Xahiş edirik inşallah bunlara hansısa o bərpa olunmuş yerlərdə, yenidən tikilmiş evlərdə ya Xocalı qəsəbəsində ev verilsin. İnşallah. Xahiş edirik, xahiş edirik, xahiş edirik. Adınız, soyadınız nədir müəllim? Anam. Əliyeva Gözəl. Əliyeva Gözəl xanım. Çox gözəl. Sizin adınız, soyadınız nədir müəllim? Əliyev Nəsir. Nəsir. Bəs sizin? Əliyev Qələm. Qələm, çox gözəl. Və biz də mən Vüsal Kəlbəcərdə yəqin ki bilirsiniz, jurnalistəm mən, çəkiliş eləyirəm və dövlətimizdən aidiyyəti olan orqanlardan xahişiniz, ricanız nədir? Bizi buradan çıxartma. İnşallah. İnşallah. Və biz də xahiş edirik ki, aidiyyəti olan orqanlardan inşallah sizə dəstək olunsun. Allahdan kömək diləyirik. Şükürlər olsun. İnşallah yəqin ki, sizə də köməklik olunar. Təşəkkürlər. Bax gördüyünüz kimi hörmətli izləyicilərimiz bu monastırların arasında yaşayırlar və inşallah dəstək olunar yəqin ki. Təşəkkürlər, minnətdarım, sağ olun.